Mən 11-ci sinif şagirdi Zamanlı Məryəm. Dünən 9 mart tarixində imtahan verdim. İmtahana gedəndə özümü çox güvənirdim. Çünki OTK-nın sınağından çətin olmağına baxmayaraq 200-250 bal yığırdım. Özümdən imtahanda da minimum 250 bal gözləyirdim. Çünki OTK-nın sınağı hamımız bilirik ki, imtahana baxmış çətin olur. Hətta deyirlər 20-30 bal artırasın. Ona görə özümdən minimum 250 bal gözləyirdim. Ancaq imtahan başlayanda kitabçanı açanda mən 250 baldan əlimi üzdüm. Azərbaycan dili mətnləri, riyaziyyatın ətraflı sualları. Azərbaycan dili mətnləri Azərbaycanın tədris proqramına uyğun deyildi. Biz niyə bir kitab çıxardır? Biz dilin kitabını niyə işləyirik? Əgər imtahana uyğun salmayacaqsınızsa, o kitabları niyə çıxardırsınız? O kitablar niyə var? Biz niyə Türkiyə, Gürcüstan, Cəbəlli tarix tədris proqramına uyğun mətnlər işləməliyik? 2023-də də bunu eləmişdiniz. Telekinez mətnini salmışdınız. Buna uyğun deyil. Nə qədər etirazlar oldu və yenə eyni tipli mətn saldınız. Eyni çətinlikdə. Mən Azərbaycanla 1 saat 50 dəqiqə vaxt ayırmışam. Qalır 1 saat 10 dəqiqə. 1 saat 10 dəqiqə riyaziyyatın ətraflı tipli sualları nə qədər vaxt alırdı? Mən 1 saat, 2 saatda riyaziyyata vaxt ayırmalıydım ki, onları yaza bilim. Ancaq qalır ingilis dili. Mən necə vaxtımı bölə bilərdim? Və plus da bu blok imtahanı deyil, bu buraxılış imtahanıdır. Hamımız da bilirik ki, buraxılış imtahanı normal səviyyədə düşməlidir ki, yazıla bilinsin, 3 saat ərzində yazıla bilinsin. Blokun buraxılışından nə fərqi oldu? Azərbaycan dilini bloka uyğun salmışsınız. Riyaziyyatın ətraflısını bloka uyğun salmışsınız. Niyə? Mən 2024-ün, 2023-ün, 2022-nin bütün buraxılışları işləmişəm. Mən belə bir şey görməmişdim. Hamısını səhvsiz yazırdım. Ancaq mən dünən ilk dəfə idi bu çətinlikdə bir buraxılış görürdüm. Niyə? Bu necə ədalətsizlik, bu necə haqsızlıqdır? Bizim blok imtahanı hazırlaşacağıq. Bizim buna həvəsimiz qalmayıb. Biz nə etməliyik? Biz buraxılış imtahanı verirdik. Buraxılışa uyğun suallar hazırlanmalıydı. İngilis listeningi çox sürətli deyilirdi. Azərbaycan dilinin qrammatikası mətnləri blok idi. Riyaziyyatın ətraflıları blok sualları idi. İndi biz nə edə bilərik? Bizim günahımız nə idi? Biz qışın soyuğunda, şaxtasında, boranında imtahanımıza az qalıb, imtahan verəcəyik deyə xəstə belə hazırlıqlara gedirdik, hazırlaşırdıq. Niyə? Qarşılığı bu olmalıydı. İstinin istisində ölə-ölə gedirdik biz hazırlıqlara. Bizim qarşılığımız bu olmalıydı. Xeyr, bizə olan haqsızlığa, ədalətsizliyə biz nə edə bilərik?